Dünən Bakının Səbail rayonu Bibi Heybət məscidinin yaxınlığında torpaq sürüşməsi olub. Hadisə şəhərin mərkəzinə doğru gedən istiqamətdə baş verib. Nəticədə yolun asfalt qatı dağılıb. Uçqun təxminən 250-300 metrlik ərazisini əhatə edib. Ötən gün günorta saatlarını Bibi Heybət məscidindən mərkəz istiqamətinə gedən yolda sürüşmə ilə əlaqədar alternativ yol kimi Bakı buxtası 3 küçəsi istifadəyə verilib. Lakin gecə saatlarında yeni yolun uçması nəticəsində Bakı buxtası 3 küçəsinin təxminən 400 metrlik hissəsi torpaq qatının altında qalıb. Nəticədə yaxınlıqda yerləşən Xəzər LGX MMC eləcə də gəmi qayırma və gəmi təmiri müəssisəsinə ciddi ziyan dəyib. Torpaq qatın sürüşməsi anı müşahidə kameralarına da düşüb. Küçədə hərəkətsiz vəziyyətdə olan Mercedes markalı avtomobil torpaq qatının altında qalıb. Qeyd edim ki, söz gedən ərazidə 2 gün bundan öncə əməkdaşlarının tərəfindən yolda yolun hərəkət hissəsində çatların əmələ gəlməsindən bağlı müşahidə apardılar və dərhal ərazi nəzarətə götürüldü. Artıq aramsız yağışlar nəticəsində yolda deməli çatların daha da böyüməsi müşahidə edilməyə başlandı ötən gün axşam saatlarında və əməkdaşlarımız tərəfindən yolda təhlükəsizlik baxımından artıq axşam saat 7-8 radində tam olaraq hərəkət məhdudlaşdırıldı. Avtonəqliyyat vasitələrinin hərəkəti 20-ci sahə adlanan əraziyə doğru köhnə yol vasitəsindən təmin olundu və artıq səhər saatlarında 5-6 radələrində yolda çökmə baş verdi. Yolun bir hərəkət zolağında zolağı daha doğrusu çökdü, digər hərəkət zolağında çatlar meydana gəldi və ərazi hal-hazırda nəzarət altındadır. Aidiyyəti qurumların və Dövlət Agentliyinin bizim agentliyin əməkdaşları tərəfindən ərazidə baxış keçirilir və növbəti atılacaq addımlar barədə qərar qəbul olunacaq yaxın müddət ərzində və ictimaiyyətə bu barədə daha ətraflı məlumat veriləcək. Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirib ki, sürüşmə təxminən 100 metr ərazini əhatə edir. Onun sözlərinə görə, Bibi Heybət Bayıl ərazilərində bir neçə sürüşmə nöqtəsi var ki, onlardan biri də bu ərazidən keçir. Təbii hadisədir, sürüşmə prosesi baş verib. Bu ərazi, gördüyünüz bu ərazi sürüşmə nöqtəsidir. Sırf dağın deməli yamaç hissələrindən başda aşağı doğru hərəkət edir və onun nəticəsində üstəgəl intensiv yağışlar nəticəsində həmin ərazi bu ərazidə çökmə baş verib, dağılma baş verib. İndi bunun qarşısını almaq üçün təbii ki addımlar atılacaq. Deməzdim ki, yəni yolda hər hansı bir problem var, yolun tikintisində hər hansı bir nöqsan olub. Yəni olsaydı bu illər ərzində özünü biruzə verərdi. İlk dəfədir ki, yəni bundan öncə ötən il 2018-ci ildə qarşıda təqribən 100 metr irəlidə Bibi Heybət məscidinə doğru orada bir kiçik çökmə ərazisi meydana gəlmişdi, sınav divarı uçmuşdu. Bizim tərəfimizdən orada bərpa işləri aparıldı. Ərazidə həmin ərazidə nisbi, yəni hər hansı bir problem müşahidə olunmur. İndi bu ərazidə meydana gəlib, yəni vaxtında görmüş tədbirlər nəticəsində daha ağır fəsadların yaranmasının qarşısı alındı, yol bağlandı tam olaraq. Qeyd edim ki, avtonəqliyyat vasitələrinin hərəkəti, yük maşınları hərəkəti Lökbatan dairəsindən bura daxil olmadan bu istiqamətdə, Şıxlı istiqamətində Bakı dairə 1 avtomobil yoluna yönəldilib, minik maşınları isə 20-ci sahəyə doğru hərəkət edə bilərlər. Ərazi Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən nəzarətə götürülüb, təhlükəsizlik tədbirləri gücləndirilib, gediş-gəliş bağlanıb.